Məclisin plenar iclasında Azərbaycan Respublikasının 2020-ci il dövlət büdcəsi haqqında qanun layihəsinin müzakirəsi zamanı Mətbuat Şurasının sədri deputat Əflatun Amaşov maraqlı fikirlər səsləndirib. Amaşov bildirib ki, hazırda mətbuatda reklam bazarı aşağı səviyyədədir. Stat. Bəzən deyirlər ki, Azərbaycan mətbuatında qeyri-peşəkar jurnalistlər mövcuddur. Əsla bu belə deyil. Azərbaycan mətbuatında əsas problem reklam bazarının olmamasıdır. Statın sonu. Əflatun Amaşovun dediklərinə qısa bir düzəliş etmək istərdim. Azərbaycan mətbuatında reklam bazarı qayət yaxşı durumdadır. Reklam bazarı aşağı səviyyədə olan, daha doğrusu yox səviyyəsində olansa, azad mətbuatdır, azad mediyadır. Bəs azad mediyaya reklam verilməsinin qarşısını kim və hansı qurum alır? Azad medianı mətbuatın gəlir mənbəyi olan, reklamdan məhrum etməklə çökdürən, öz kurasiyasında olan qəzetləri və media qurumlarını dövlətin büdcəsi hesabına bəsləməklə cəmiyyətlə hökumət arasında olan uçurumu dərinləşdirən şəxsin kimliyini isə hamı kimi Əflatun Amaşov da heç şübhəsiz ki bilir, sadəcə dilə gətirib adını çəkə bilmir. Prezident aparatından göndərilən siyahıda olan media qurumlarından başqa yerlərə reklam verməyi qadağan edən, bunu öz vəzifə səlahiyyətləri ilə məhdudlaşdıran İctimai-Siyasi Şöbənin müdiri Əli Həsənov az olan reklam bazarını müstəqil medianın üzünə tamamən qapadıb. Qarşılıqlı səfərlər edən azərbaycanlı və erməni jurnalistlərin adları açıqlanıb. Ermənistan kütləvi informasiya vasitələri yazır ki, Azərbaycana səfər edən jurnalistlər Şan telekanalının şərhçisi Artyom Yerkaryan, Media Max informasiya agentliyinin baş redaktoru David Alverdyan və Qarabağ İctimai Televiziyasının jurnalisti Eldar Elnakyandır. Onlar Bakıdan başqa Gəncəyə də səfər ediblər. Azərbaycandan Ermənistana və Dağlıq Qarabağa isə Trend informasiya agentliyinin baş redaktoru Elçin Vəliyev, First News AS saytının müxbiri Elşən Rüstəmov və Vestnik Qafqaza və Azərbaycaniyanın müxbiri Orxan Yolşiyevdir. Sumqayıt Apellyasiya Məhkəməsində deputat Rəfail Cəbrayılova qarşı kredit borcu ilə bağlı işə baxılıb. Hakim Şəmsəddin Abbasovun sədrliyi ilə keçirilən prosesdə Rəfail Cəbrayılov tərəfindən kassasiya şikayətinin verilmə müddətinin bərpa edilməsi barədə qərardad qəbul edilib. Belə ki, Abşeron rayon məhkəməsi EC Bank Açıq Səhmdar Cəmiyyətinin iddiasına əsasən Rəfail Cəbrayılovun müxtəlif kredit müqavilələri üzrə İddiaçıya 2.222.232 dollar və 326.848 manat ödəməsi barədə qətnamə çıxarıb. Qətnamədə həmçinin Abşeron rayonu Mehtibat qəsəbəsi Binəqədi Gənclər şəhərciyindəki binalarda yerləşən mənzillərin satılaraq EC Bank Açıq Səhmdar Cəmiyyətinin hesabına ödənilməsi qeyd edilib. 12 mart 2018-ci ildə çıxarılan bu qətnamədən həm iddiaçı, həm də cavabdeh apellyasiya şikayəti verərək qətnamənin ipoteka predmetlərinin ilkin satış qiymətlərinin müəyyən edilməsi hissəsində ləğv edilərək onların yenidən qiymətləndirilməsi barədə yeni qətnamə qəbul edilməsini xahiş edib. Sumqayıt Apellyasiya Məhkəməsi bu il iyunun 14-də EC Bank Açıq Səhmdar Cəmiyyətinin apellyasiya şikayətini qismən təmin edərək ipoteka predmetlərinin ilkin satış qiymətinin müəyyən edilməsi hissəsini dəyişdirib. Qətnamə ilə razılaşmayan Rəfail Cəbrayılov kassasiya şikayəti və kassasiya şikayəti verilməsi müddətinin bərpası barədə məhkəməyə ərizə verib. Noyabrın 19-da Rəfail Cəbrayılov tərəfindən kassasiya şikayətinin verilmə müddətinin bərpa edilməsi barədə qərar qəbul edilib. Noyabrın 25-də siyasi məhbusların vahid siyahısının tərtib edilməsi üzrə işçi qrupu yenilənmiş siyahını dərc edib siyahıya 112 nəfərin adı daxil edilib. Daha 11 nəfərin işi monitoring altındadır. 112 nəfər aşağıdakı qruplara ayrılıb. 5 nəfərdən ibarət jurnalist və bloger qrupu. 7 nəfərdən ibarət siyasi və ictimai fəal qrupu, 45 nəfərdən ibarət inanclı fəal qrupu. Bu qrupa Nardaran işi üzrə həbs edilənlər, İslam Partiyasının lideri Mövsüm Səmədoğlu ilə birlikdə həbs edilənlər və digərləri daxildir. 3 nəfər ömürlük həbs cəzasına məhkum olunmuşlar, 1 nəfər siyasi girov Emin Sağiyev, 3 nəfər Səid Dadaşbəyli və onunla birgə tutulanlar, 48 nəfərdən ibarət gəncə işi ilə bağlı həbs edilənlər.
Monitorinq altında olan 11 nəfərə gəlincə, onlar 9-u Gəncə işi ilə bağlı həbs edilənlərdir. Bundan başqa, qanunsuz narkotik dövriyyəsi ittihamı ilə həbs edilmiş jurnalist Şəfəq Ağabaliyevanın və qardaşı siyasi mühacirətdə olan Azərbaycan hakimiyyətini kəskin tənqid edən idmançı Renat Əliyevin işi də monitorinq altındadır.